1618-ci ildə damad Xəlil Paşa Səfəvilər üzərinə hücuma keçməyə qərar verdi. Şah Abbas Osmanlıların planının Azərbaycan üzərindən İranı işğal etmək, Təbrizi almaq və ardından digər bölgələr qarşılığında təsir rıçaqı olaraq işlədə biləcəkləri Ərdəbil və Qəzvinə keçmək olduğunu öyrəndi. Şah Abbas dələ qurmağa qərar verdi. Osmanlıların ölkəyə girməsinə icazə verəcək, sonra onları yox edəcəkdi. Şah ordusu ilə Ərdəbildə gözləyərkən Təbriz xalqını şəhərdən uzaqlaşdırdı. 1618-ci ildə Osmanlı sədrəzəmi damad Xəlil Paşa Təbrizə doğru səfərə çıxmamışdan əvvəl Kırım xanı Canibek Giray Naxçıvana hücum edib, buradan 3000 əsir götürüb Xəlil Paşanın yanına qatıldı. Daha sonra Xəlil Paşa 100 minlik ordusu ilə irəliləyərək boşaldılmış Təbrizi işğal etdi. Şəhəri dağıtdıqdan sonra şaha bir elçi göndərib sülh etməsini və 1602-ci ildən bəri aldıqları torpaqları Osmanlıya geri verməsini tələb edərkən, Təbrizdə qarnizon saxlamadan irəli hərəkata davam etdi. Bu zaman Səfəvi tərəfindən geri dönən elçi Osman Ağa, Səfəvilərin çətin vəziyyətdə olduğunu, onlara basqın edilərsə, rahatlıqla məğlub ediləcəklərini bildirdi. Beləliklə Xəlil Paşa irəli getməyə qərar verdi. Səfəvi sərdarı Karçakay xan Osmanlı elçisinə yalandan özlərinin çətin vəziyyətdə olduğunu göstərmiş, əsl məqsədi isə Osmanlıları hücuma təhrik etmək idi. 22 avqust 1618-də 50 min nəfərlik Osmanlı ordusu Ərdəbilə doğru hərəkətə keçdilər. İstirahat etmədən 3 gün sonra 25 avqustda Ərdəbilin 90 kilometr qərbindəki Səraf hövzəsinə çatdılar. Lakin Karçakay xan Osmanlıların nə etmək istədiyindən xəbərdar idi. Bir neçə il öncə Krımdakı xanlıq mübarizəsindən qaçaraq Səfəvi şahına sığınan Şahin Giray, Osmanlı tərəfində döyüşən Krım birlikləri arasındakı casusları vasitəsilə Səfəviləri xəbərdar etmişdi. Karçakay xan rəhbərliyindəki 30 min nəfərlik Səfəvi ordusu strateji əhəmiyyətə sahib olan Püli şikəsti adlanan yerdə yerləşərək Osmanlıları gözləməyə başladı. Yorğun Osmanlı ordusu tələyə düşdü və bir neçə saat içərisində darmadağın edildilər. Ərzurum bəylərbəyi Həsən Paşa, Rumeli bəylərbəyi Arslan Paşa və Diyarbəkir bəylərbəyi Mustafa Paşa öldü. Van bəylərbəyi Elmacı Mehmet Paşa və Şirvanlı Mustafa Paşa əsir düşdülər. Osmanlı ordusunda 15 min nəfər ölərkən 500 nəfər də əsir düşdü. Kırım xanı Canibek Giray da əsir düşmək üzrəykən Yeniçərilərin səyləri nəticəsində son anda qaça bildi. Lakin vəziri Mirzə bəy də əsir düşdü. Əsirlər Ərdəbildə olan Şah Abbasa göndərildi. Məğlubiyyət sonrası Xəlil Paşa hər şeyə rəğmən irəliləməyə davam etdi. Şah Abbasa yenidən elçi göndərib, bir çox tələblərindən imtina edib, illik ipək xərac qarşılığında sülh etməyə razı olduğunu bildirdi. Xəlil Paşa Sərava çatdıqda, Şah Abbasın elçiləri Osmanlı qərargahına çatdılar və Səraf sülhünə gedən müzakirələr başladı. 26 sentyabr 1618 tarixində imzalanan Səraf sülhünə görə Nasuh Paşa müqaviləsi təkrar qəbul ediləcək, lakin bu səfər Şah Abbas illik 59 ton yox, 29 ton ipək göndərəcəkdi. Osmanlılarla atəşkəs yarandıqdan sonra Şah Abbas şəxsən qoşuna rəhbərlik edərək Gürcüstan işğalını 2 qatına çıxarıb, Şərqi Gürcüstanda Səfəvi iqtidarını yenidən təsis etdi. Teymuraz yenidən İmeretiyə qaçdı. Kaxetiyə edilən bu cəzalandırma səfərində 60 min Gürcünü öldürdü, 2 qatı qədərini də İrana sürgün etdi. Kaxeti əhalisinin 2/3 azaldı. 1619-da Şah Abbas 7-ci Bağratın ölümündən sonra onun oğlu 2-ci Simonu Kartliçarı təyin etdi və öz valilərini də Kartlinin üsyan içində olan bölgələrini idarə etməsi üçün vəzifələndirdi. Qısa bir müddət üçün bölgəni nəzarət altına alan Şah Böyük Abbas, Teymurazdan intiqam almaq üçün yeni addımlar atdı. Gürcülərin Osmanlıların təhrikləri ilə Şaha üsyan etmələri, Səfəvi əskər və valilərini öldürmələri Şah Abbası çox qəzəbləndirmişdi. Şah Teymurazın oğullarını xədim etdirdi və ikisi də qısa müddət sonra öldü. Gürcüstan üsyanını qısa müddətdə olsa bastırdıqdan sonra Şah fikrini Hörmüzü və Qəndaharı azad etməyə yönəltdi. Lakin Şah Abbas 1621-də qızma xəstəliyinə tutuldu və yatağa düşdü. Sarayındakı və yerli əhalidən bir çoxu bu xəstəlikdən dünyasını dəyişdi.
Varisi Məhəmməd Xudabəndə onun ölmək üzrə olduğunu düşünüb, qızılbaş dəstəkçiləri ilə birlikdə taxta çıxışını qeyd etməyə başladı. Ancaq şah sağaldı və oğlunu kor etdirərək cəzalandırdı. Bu cəzanı yəqin ki, taxta çıxma ehtimalını yox etmək üçün vermişdi. Ancaq şəhzadənin qızılbaş tərəfdarları Şah Abbası devirmək və yerinə Məhəmmədi keçirmək üçün Moğollara sığınmağı planlaşdırmağa başladılar. Ancaq bu plan şaha çatdırıldı və şəhzadənin tərəfdarları edam edildi. Şəhzadə isə Əlamot qalasına həbs edildi. Bundan sonra Vəliəhd şəhzadə Şah Abbasın həyatda qalan son oğlu İmamqulu Mirzə elan edildi. Qəndahar şəhəri dəfələrlə Moğollar ilə Səfəvilər arasında əl dəyişdirmiş, nəhayət Moğol şahı Humayun tərəfindən Şah Təhmasibə ona hakimiyyətini geri qaytarması müqabilində hədiyyə etmişdir. Lakin çox keçmədən Moğollar yenidən şəhəri ələ keçirmişdi. Şah Abbas hakimiyyətə gəldikdən sonra dəfələrlə şəhərin geri qaytarılması üçün Moğollarla diplomatik səylər göstərsə də, istədiyi nəticəni ala bilməmişdir. Nəhayət Şah Abbas 1622-ci ilin fevralında İsfahandan yola düşərək iki istiqamətdə Qəndahara yeridi. Bu zaman cənubda Dəkkə dövlətləri ilə mübarizədə olan Cahangir Şah Qəndaharda çox az qüvvə saxlamışdı. Bir müddət mühasirədə saxlanılan Qəndahar 1622-ci il iyunun 21-də Səfəvilər tərəfindən azad edildi və onun idarəçiliyi Gəncəli xana tapşırıldı. 4 gün sonra isə Zəmindavar da geri qaytarıldı. Qəndaharın azad edilməsindən sonra Şah Böyük Abbas Moğol hökmdarı Cahangirə elçi yollayaraq daha irəli getmək niyyətində olmadığını, sadəcə haqqı olan bölgəni geri aldığını bildirdi. Cahangir Şah, Şah Abbasın hərbi uğurlarını və Səfəvi dövlətinin qüdrətini nəzərə almaya bilməzdi. Mövcud vəziyyətdə Qəndahar uğrunda Səfəvi dövləti ilə hərbi qarşıdurma Böyük Moğol imperatoruna qələbə vəd etmirdi. Osmanlı imperiyası və özbəklərlə müharibələrdə Şah Abbasın əldə etdiyi uğurlar Cahangir Şahı ehtiyatlı olmağa məcbur edirdi. Bunlar davam edərkən Fars körfəzində vəziyyət də gərginləşirdi. Şah Abbas Hörmüz adasını azad etməyi qarşısına məqsəd qoymuşdu. Hörmüz adası Hörmüz boğazı ortasında olması səbəbilə Fars körfəzinin girişinə hakimdir. Bu mövqeyi ilə Hindistanla yaxın şərq arasında aparılan dəniz ticarətində çox mühüm bir keçid nöqtəsi idi. Hindistandan bu körfəzə gələn ticarət gəmiləri sayəsində buradan Avropaya Hind məhsulları daşınırdı. Nəticə olaraq bu boğazın nəzarəti Şah Abbas üçün mühüm əhəmiyyət daşıyırdı. 1507-ci ildə adanı ələ keçirən Portuqaliyalılar Hörmüz adasına nəzarət edərək böyük gəlir qazanırdılar. Şah Abbas 1600-lərin əvvəlində adanı Portuqaliyadan almağı planlasa da, Osmanlı təhlükəsi ucbatından hərəkətə keçə bilməmişdir. 1613-də Allahverdi xan buraya hücuma keçsə də məğlub olmuşdu. Şah Abbasın Hörmüz adasına hücum edə biləcək qədər güclü donanması yox idi. Bu vaxtlar İngilislərin Hind okeanı ticarətinə girməyə başlaması bir fürsət idi. Şah İngilislərlə Portuqalların mübarizəsindən faydalanmaq istəyirdi. 1621-ci il dekabrın 26-sında Ost-Hind şirkəti və Şah Abbas arasında müqavilə imzalanmışdı. Müqavilənin şərtlərinə görə ələ keçirilən bütün qənimətlər eyni miqdarda bölünəcək, Hörmüz adasına hücum eyni anda olacaq, adanın gömrük qazancları eyni olaraq bölünəcək, döyüşdən sonra xristian əsirlər ingilislərə, müsəlman əsirlər isə Səfəvilərə veriləcəkdi. Döyüş xərclərini hər iki tərəf bərabər miqdarda qarşılayacaq və İngiltərədən edilən ixalatdan gömrük vergisi alınmayacaqdı. 1622-ci ildə İmamqulu xan 3000 əsgər ilə qurudan, İngilislər isə sudan hücuma başladılar. Müttəfiqlər Portuqallar üçün ərzaq və su qaynağı olan Keşm adasını tutdular. 9 fevral 1622-ci ildə İngilislər Hörmüz adasının qarşısına dəmir atdılar. Bəndər Abbasdan İngilis gəmiləri ilə daşınan Səfəvi əsgərlərinə İmamqulu xan və Şahqulu bəy başçılıq edirdilər. Qızılbaşlar top atəşinin dəstəyi ilə Hörmüz qalasını mühasirəyə aldılar. Aprelin 9-da qalanın hasarları dağıdıldı. Davam gətirə bilməyəcəyini görən Portuqallar avqustun 23-də qalanı təslim etdilər. İmamqulu xan qalaya 200 nəfərlik bir birlik yerləşdirdi. Bununla da bir əsr işğal altında olan Hörmüz yenidən Səfəvi dövlətinin tərkibinə qatıldı. Adanın işğalından sonra
Şah Abbas ingilislərə verməli olduğu imtiyazları onlara verməsə də, İngilis və Holland tacirlərin adada ticarət aparmalarına şərait yaratmışdır. İngilislərin ələ keçirdiyi qənimətlər də Səfəvilər tərəfindən ucuz qiymətə geri alındı. Hörmüzün azad olunmasından sonra onun qarşısında yerləşən Gemburun limanının adı dəyişdirilərək Bəndər Abbas adlandırıldı və liman genişləndirilərək inkişaf etdirildi. (1534-cü ildə Osmanlı sultanı 1. Süleyman Bağdadı işğal edib buranı Səfəvilərdən almışdı. 1603-1618 illər arası müharibələr dövründə Şah Abbas Bağdadı geri ala bilməmişdi. Ancaq 1622-ci ildə Bağdadı geri qaytarmaq üçün əlverişli şərait yarandı. Belə ki, bu zaman Osmanlıda Sultan II. Osman Yeniçərilər tərəfindən taxtdan endirilib, qəddarcasına öldürülmüş, yerinə isə dəli sayılan əmisi Mustafa taxta çıxarılmış. Lakin 1 il 3 ay sonra o da devrilib yerinə 12 yaşlı Murad sultan elan edilmişdir. Lakin II. Osmanın qəddarcasına öldürülməsi xalq arasında hiddətə səbəb olmuş və Anadoluda üsyanlar baş vermişdi. Bu üsyanlardan biri də Bağdadda Bəkir Subaşı tərəfindən baş verdi. Ona qarşı Diyarbəkir hakimi Hafiz Əhməd Paşa göndərildi. Əhməd Paşa böyük ordu ilə Bağdada doğru yürüşə başladı. Əhməd Paşanın Bağdadı mühasirəyə alması üstünə Bəkir Subaşı çarəni Səfəvilərin Luristan valisi Qasım xandan kömək istəməkdə tapdı. Onun göndərəcəyi bir miqdar əsgərlə Osmanlı ordusunun çəkiləcəyini güman edirdi. Lakin Qasım xana yolladığı elçi onun yerinə Şah Abbasa getməsi ilə hadisələr axarını dəyişdi. Şah Abbas dərhal hərəkətə keçərək Bağdad valiliyinə təyin edildiyini bildirən bir sənədi bəzi hədiyyələrlə birlikdə Bəkir Subaşıya göndərdi. Ardından Qarsakay xanı 30 minlik bir ordu ilə Şəhribana, Safiqulu xanı da bir miqdar əsgərlə şəhərin təslim alması üçün Bağdada yolladı. Şah Abbasın özü isə səfər hazırlıqlarına başladı. Bundan xəbər tutan Hafiz Əhməd Paşa həm Bəkirin, həm də Səfəvilərin birləşmiş orduları ilə döyüşmək istəməyib geri çəkildi. Bəkirə məktub yazaraq onun Səfəvi ordusunu şəhərə buraxmayacağı təqdirdə Bağdad valisi kimi İstanbulda təsdiq olunacağını bildirdi. Əvvəlki mövqeyindən geri çəkilən Bəkir Subaşı şəhərə yaxınlaşan Səfəvi ordusu ilə əvvəlcə görüşməyi rədd edib, daha sonra onlara odlu silahlardan atəş açdı. Bu xəbər Şah Abbasa çatdıqda o Bağdad yolunda idi və Bəkir Paşaya bir elçi göndərdi. Bəkirin şahın elçilərini qəbul etməməsindən sonra Şah Abbas 1623-cü ilin dekabrında şəhərin qala divarlarına çatdı və şəhər mühasirəyə alındı. 14 yanvar 1624-cü ildə Səfəvi ordusu şəhəri ələ keçirdi. Şah Abbas üçün Bağdad çox mühüm əhəmiyyət daşıyırdı. Belə ki, İraqda müqəddəs İmam Əli və İmam Hüseyn əleyhissalamın məzarları var idi. Həmçinin Bağdadın geri qaytarılması ilə şiyyələr Osmanlı təzyiqlərinə məruz qalmadan ziyarətgahları rahat ziyarət edə biləcəkdilər. Şah Abbas bölgədə həm quraqlıq, həm də Bəkirin yaratmaz hakimiyyətinə görə yaranmış azlığı ortadan qaldırmaq üçün çalışdı. Bağdada Səfəvi vali təyin edildi. Müqəddəs şəhərlər olan Nəcəf və Kərbalada yenidən qurma işləri təşkil edildi. Buradakı ziyarətgahları ziyarət edən Şah Abbas ibadət etdikdən sonra vəqiflərə böyük miqdarda hədiyyələr bağışladı. Həmçinin Nəcəfdə lillənmiş kanalın təmirinə başladıldı. Məqsəd şəhəri daha çox içməli su ilə təmin etmək idi. Şah Abbas Osmanlının əlavə dəstək ordularını da məğlub etdikdən sonra Bağdadın şimalındakı müasir İraq ərazilərini sürətlə ələ keçirdi. Qalalardakı həvəsdən düşmüş Osmanlı qarnizonları döyüş yerlərini tərk edərək Anadoluya çəkildilər. Lakin cənubda İmamqulu xan Bəsrəni ələ keçirə bilmədi. Buradakı yarım müstəqil Osmanlı paşası Portuqaliyadan dəstək alaraq Səfəvi hücumlarını dəf etdi. Bəsrəni qorumaq üçün 5 gəmi göndərən Portuqaliyalılara qarşı İmamqulu xan Şərqi Hindistan şirkətindən yardım istəsə də, onlardan müsbət cavab ala bilmədi. Bağdadın itirilməsi xəbəri İstanbulda böyük səs-küyə səbəb oldu. Əhali Səfəvilərin şəhərdən qovulması üçün nümayişlər təşkil etdilər. Diyarbəkir hakimi Hafiz Əhməd Paşa baş vəzir və ordunun baş komandanı təyin edilərək şəhəri geri alması əmr edildi. Diyarbəkirdə ordu və mühasirə alətlərinin toplanılmasına başlanıldı.